Müəllif, mənim adım Uşaqdır. Müharibənin ortasından yazıram sənə. Yalvarıram, hərf öyrətmə şagirdlərinə. Məndən danış, sözlərinlə anlat məni, gözlərinlə anlat məni. Mən ölürəm, yaşat məni. Rəqəmləri məndə öyrət, 5 yaşım var. Burada ölen uşaqların 3 yaşı var, 4 yaşı var, 8, 9, 10 yaşı var. Bir de sayın cülleleri, mermileri, yaraları, parçaları, hesablayın dağıdılan yuvaları. Burada ömür gedib çatmır, 80'lere, 90'lara, yalvarıram sevgi öğret uşaqlara. Qoy bilsinler, döymək pisdir, söymək pisdir, kəsmək pisdir, yaralarım çox incidir müəllimi. Səbr öyrət uşaqlara, qoy bilsinler, dözmək olar şirinatsız, oyuncaqsız, dözmək olmur ağrılara, yaralara, dözmək olmur etkilərə, dözmək olmur yaşamağa buralarda, deyir ki, de ki, bir uşaq var uzaqlarda, yaxınları uzaqlarda, uşaqlığı uzaqlarda. Qıydı ona insanlar da, silahlar da, qıydı mənə müəllimin, arzular da, xəyallar da, məndən danış oralarda, yaşat biz uzaqlarda.